Ağcabədi rayonunda yol qəzası baş verib. Oxuzun bölgə müxbiri xəbər verir ki, hadisə Mingəçevir Bəhramtəpə yolunda Gələbədini kəndi ərazisində qeydə alınıb. Kənd sakinləri Ələsgər Ələsgərov və Allahyar Həsənov qoyunları yoldan keçirmək istəyərkən yüksək sürətlə hərəkətdə olan Hyundai Sonata markalı maşın sürünü vurub. Nəticədə 10 baş qoyun ölüb, 11-i isə yaralanıb. Faktla bağlı araşdırma aparılır.